30.500 manat bəli. 30.500 verirsən, sənə bir dənə 5 sotun içərisində 5 sot, 5 sot, 3 otaqlı orta təmirli ev verirəm. Mətbəx mebellərinə bax, adamla danışır. Şəxsi tikili evdir. Hazır olub rahatlıqla hal-hazırda içində yaşayış var. Bir təzə ev deyil, artıq bir 7-8 ilin evidir. Amma ev həqiqətən çox gözəldir. Qiyməti idealdır. Hamısı özünə var. Asma tavanına qədər hamısı var. Tam təmirdir hamısı. Burada bir dənə dedisk otaqdır. Ölçüləri normaldır. Bana çıxmağa buradan xodu da var. Otaqların ölçüləri genişdir. Koridoru elə bir dənə aboylar hamısı yaxşılardan vurulur. Bir dənə bura nə lazımdır? Yerini laminat vurasan bunun üstündən. Qəşəng, çox səliqəli görsənir. Bir dənə burada baxın, çox böyük yataq otağıdır. Yəni bugünkü gündə sən 30.500 manata belə bir ev tapa bilməzsən. Bu həqiqətən reallıqdır. Real qiymətinə görə bu evə o pulu verməyə dəyər. Zalına bax, çox genişdir də, yəni 30.500 manat verirsən, endirimi də var. Real puldan gəl, endirimi də var. Yer haqqında da məlumat verirəm sizə. Ünvanı deməli, At yalında hökumət dairəsindən qalxdın, At yalında 551-in marşrutundan hardasa 450 metr məsafədədir. Yəni marşrutdan 450 metr arası var. Yoldan birinci ev deyil, 450 metr arası var. Çıxım indi çöldən taşıyacaq. 5 sotda həyəti var. Ürəyin nə qədər istəyir, bağ, bağça, əkin, nə istəyirsən yarada bilərsən. Çıxa bir dənə çöldən tanış olaq. Bax bu da çöldən görünüşüdür. Baxın, şəxsi özünə tikdiyi evdə həyət bacaya bax, hamısı zaborun içindədir. Baxın, bura qədər hamısı bunun həyətidir. Bax buradan oyuna elə bir 3 dənə də ev tikmək olar. Hamısı həyətidir. Buradan padvala, bir dənə buradan göstərək. Padvala xodu da var buradan. Baxın, padvala girib nə istəyirsiniz qoya bilərsiniz. Yəni bu qiymətə, bugünkü gündə belə bir qiymətə ev yoxdur hal-hazırda. Real gəl, endirim də var. Sağ ol.